Hər vaxtınız xeyirli olsun. Ayr 1.24-də gündəmə baxırsınız. Azərbaycan Qarabağ uğrunda müharibədə qalib olandan indiyə qədər Ermənistanda gərginlik təbii ki səngimir. Hökumətdə baş verənlərdən tutmuş müharibədə həlak olanların valideynlərinə qədər. Son bir neçə gündür ki əskər anaları Müdafiə Nazirliyinin binası qarşısına toplaşıblar. Dünəndən isə itkin düşənlərin valideynləri Ermənistan Müdafiə Nazirliyinin binasının əməlli başlı mühasirəyə alıblar və övladlarına dair təbii ki bu xəbərləri tələb edirlər. Amma xəbər də ortaya çıxmır, xəbər yoxdur. Ermənistanda bu dəfə nə baş verir, niyə görə müharibənin nəticəsi Ermənistan xalqı üçün böyük şok oldu, niyə görə itkin düşənlərin valideynlərinin sualları cavablandırılmır və baş verənlərə dair gözləntilər nələrdir? Bu məsələlərin müzakirəsini studiyamızın qonağı, ekspert, politoloq Zaur Məmmədovla birlikdə aparacağıq. Zaur müəllim, hər vaxtınız xeyirli olsun, xoş gördük sizi. Zaur müəllim, Ermənistandakı vəziyyət biraz da gəlizləşib, belə deyə bilərik. Əskər anaları, əskər valideynləri Müdafiə Nazirliyinin belə deyə, ətrafına yığışıblar, girişi, çıxışı maşınla bağlayıblar və burada təbii ki, avtomatik olaraq bir sual yaranır. Bu dəfə Ermənistanda nə baş verir? Bəli, Ermənistanda deməli artıq 2 gündür, ələxüsus bugün əskər valideynləri Müdafiə Nazirliyinin iqamətgahının binasının daha doğrusu mühasirə almışlar və nəticə etibarilə nazirlikdə dünəndən qalan şəxslərin bugün məhz vertolyotla oradan götürülməsinin biz şahidi olduq. Eyni zamanda polislə artıq bir saat əvvəl təxminən İrəvanda toqquşma oldu əskər anaları ilə polis arasında. Polis artıq güc, öz resursundan istifadə etdi. Əvvəl onu qeyd edim ki, burada iki deməli xüsusi məqam var. Birincisi, əskər anaların bəziləri itkin düşənlərin və əsirlərin valideynləridir. Digər qismi isə, ikinci hissəsi isə Qarabağda hələ də olan erməni əskər analarıdır, müəyyən məlumatlara görə. Onlar da var, həmin o miting edənlərin içərisində, yolu bağlayanların içərisində. Onların da əsas tələbi ondan ibarətdir ki, Ermənistanlı vətəndaşların övladları Qarabağda, öz hərbi borclarını yerinə yetirməməlidirlər. Çünki Qarabağdakı baş verən hadisələrdən onlar qorxurlar, qorxurlar yenidən müharibə başlasın və biz başa düşürük ki, özgə torpaqda niyə də kimsə qulluq etməlidir. Əslində, Ermənistanda artıq yeni qanunvericiliyə əsasən gözlənən odur ki, bu parlament seçkilərindən sonra bunu daha geniş şəkildə elan edəcəklər. Ermənistan vətəndaşları artıq Xankəndinə gedə bilməyəcəklər əskərlik keçmək üçün. Təbii ki, Azərbaycan torpağı olduğundan bu yol verilməzdi. Bunu Paşinyan parlament seçkilərindən sonra saxlayıb. Gəldik əsas məsələyə. Ümumiyyətlə, orada itkin düşmüş insanlar niyə toplaşdılar? Onların valideynləri daha doğrusu niyə toplaşdılar? İş orasındadır ki, məsələ burasındadır ki, dünən günorta saatlarında, yəni aprelin 8-də günorta saatlarında demək bir qrup deputat, bir qrup mənim addımım partiyasının nümayəndəsi itkin düşmüş şəxslərin valideynlərinə zəng edib və valideynlərinə bildiriblər ki, siz gəlin İrəvana, bu axşam saat 22:00-da Bakıdan təyyarə İrəvan hava limanına inəcəkdir və orada 50 nəfərdən 90 nəfərə, müxtəlif insanlar, yəni müxtəlif rəqəmlərə səsləndiriblər, 50-90 arası erməni əsirləri geri qaytarılacaqdır. Söhbət təbii ki, bizimlə bildiyimiz əsirlər yox, əslində terrorçu qruplardan gedir ki, hansılar ki 10 noyabr və yaxud 9 noyabr üç tərəfli bəyanatından sonra bölgəyə Azərbaycan torpaqlarına daxil olmuş və bir sıra hətta cinayətlər də törətmişlər. Biz bilirik ki, onların içərisində çox təəssüflər olsun ki, Azərselin işçisini öldürən və Azərbaycan əsgərlərini hücum edən şəxslər də var və bir mənalı olaraq təbii ki, bu məsələdə bizim mövqeyimiz bəllidir. Qayıdaq bu valideynlərin məsələsində və valideynlər gəlmiş İrəvana, aeroporta gəlmiş rayonlardan, kəndlərdən, Ermənistanın müxtəlif bölgələrindən və görmüşlər ki, Rüstəm Muradov təkcə samolyotdan inir, təyyarədən inir və orada heç də onların övladları yoxdur, nəinki onların övladları, ümumiyyətlə bir nəfər belə əsirlikdə olan şəxs Azərbaycan tərəfindən geri qaytarılmayıb. Bu təbii ki, onlarda hansı reaksiya doğurardı? Onlar həyəcanlı emosional şəkildə gediblər və bu onlarda o reaksiyanı doğurdu ki, onlar Müdafiə Nazirliyi binasında mühasirəyə aldılar. Digər qismi isə müxtəlif
İrəvandan kənarlara gedən, yəni Ermənistan regionlarına gedən avtotrassaları da, onlar avtoyolları da deməli, bağladılar və beləliklə Ermənistan hökumətinə öz belə deyək də əleyhinə olduqlarını bildirdilər. Çünki onların əsas tələbi ondan ibarətdir ki, oğulları ilə bağlı informasiya Ermənistan tərəfindən düzgün şəkildə verilməlidir. Əslində, burada Nikol Paşinyanın ciddi səhvi var. Çünki Nikol Paşinyan vaxtında Ermənistan xalqını aldatmamalı idi. Noyabrın sonunda bu diversiya qrupu Azərbaycan ərazisinə daxil olarkən və əsir götürülərkən yaxşı olardı ki, mənim adımın partiyası erməni xalqına düzünü deyərdi və bildirərdi ki, onlar doğrudan da qanun qaydanı pozublar, üç tərəfli bəyanat imzalanır, sülh şəraitində, post-müharibə dövründə Azərbaycan ordusuna hücum ediblər. Bunu demədi Nikol Paşinyan, yenə də populist çıxışlar etdi və öz səhvinin əslində indi bədəlini almaqdadır. Keçək indi digər məsələyə. Ümumiyyətlə, niyə təyyarə boş gəldi? Bununla bağlı versiyalar müxtəlifdir. Hətta bəziləri bildirdilər ki, Azərbaycan və Türkiyənin ən yüksək generalları, indi adlarını çəkməyəcəm mən burada, onlar belə deyək, Göyçə gölü ətrafında Nikol Paşinyanla görüşüblər, daha sonra Mehri istiqamətinə gediblər. Çünki əsas məqsəd məhz Mehridən keçməklə Naxçıvana Azərbaycan arasında nəqliyyat yolunun inşası və nəqliyyat yolunun bərpa edilməsi ilə bağlıdır. Bu, yəni məsələnin digər tərəfidir əslində. Bu o qədər də belə deyək də əsrlər məsələsinin aidiyyatı o qədər də yoxdur. Digər məsələ ondan versiyalardan biridir. Digər məsələ ondan ibarətdir ki, bəli, doğrudan da əsrlər məsələsində və ümumilikdə üç tərəfli bəyanatda əsrlər məsələsi yeri gəlmişkən üç tərəfli bəyanatda yer almayıb. Yəni, hamının hamıya dəyişmə prinsipi artıq Azərbaycan tərəfindən və yerinə yetirildiyindən bu artıq üç tərəfli bəyanatla əlaqəsi olmayan məsələdir. Düzdür, Ermənistan Xarici İşlər Nazirliyi bildirir ki, Azərbaycan filan maddənin hansısa bəndini pozur, çünki əsirləri geri qaytarmır, amma biz həmin maddələri yerinə yetirmişik, bəli, əsirlərlə bağlı mövzu bağlanıb, bu terrorçu qruplardan söhbət gedir. Digər məsələ ondan ibarətdir ki, Azərbaycanın da istəkləri var və bu tələblərini yerinə yetirməlidir Ermənistan. Və müxtəlif mənbələrdən alınan məlumata görə Ermənistan hökuməti dünən bir qədər cığallıq edib və o cığallığın da bədəlini təbii ki, ödəməli idi, onu da ödədi. Bu, kifayət qədər ciddidir Nikol Paşinyanın reytinginə zərbə vuran məqamlardan biridir. Təbii ki, biz Köçaryan və Paşinyan arasında seçim edərkən biz belə deyək də Paşinyan Köçaryandan daha belə deyək məqbuldur ola bilsin ki deyə bilərik. Bəli. Amma eyni zamanda Ermənistan tərəfi və onun havadarları başa düşsünlər ki, Azərbaycan üçün dövlət maraqlarının reallaşması ən üstdədir, ən üst səviyyədədir və cənab prezident İlham Əliyev bir daha dünən Ermənistana, Ermənistanın havadarlarına, ümumiyyətlə bütün beynəlxalq qaydalarına sübut etdi ki, Azərbaycanın maraqlarını yerinə yetirməzsinizsə, bizim tərəfimizdən heç bir güzəş olmayacaq. Təbii ki, biz əsirləri vaxtı gələndə qaytara da bilərik, lakin bunun müqabilində Azərbaycanın da tələbləri var. Çox səhsülər olsun ki, beynəlxalq, belə deyək, ictimaiyyət, ayrı-ayrı ölkələr, çünki ABŞ Kongresindən tutmuş Avropa Parlamentə qədər bu məsələni qaldırmışlar əsirlər məsələsini. Deməli, bunlar terrorçu qrupların məsələsini qaldırırlar, amma dinc əhalinin post-müharibə dövründə minalardan həlak olması məsələsində göz yumurlar. Minalanmış ərazilərin xəritəsini Ermənistan hələ də Azərbaycana təhvil vermir və bununla bağlı Minsk qrupundan tutmuş Rusiyaya qədər heç bir çıxış yoxdur. Yəni, Rusiya əgər doğrudan da, çünki niyə mən bunu deyirəm, Paşinyanla Putin görüşəndə yalnız adısa Paşinyan nə bildirdi? Bildirdi, Rusiya prezidenti də bizimlə razıdır Ermənistanın mövqeyi ilə əsirlər məsələsində. Rusiya prezidenti təbii ki, mən sizinlə razıyam deyə bilməzdi, ona görə ki, o təcrübəli siyasətçidir və başa düşürdü ki, Azərbaycan əgər əsirləri qaytarmasa, bu onun reytinginə mənfi təsir edəcək və dünənki hadisə də bunun bir, belə deyək, sübutudur, təzahürüdür. Digər tərəfdən, Rusiyanın maraqlı olduğunu mən niyə bildirirəm? Çünki əgər prokuroru göndərirsə İrəvana və Bakıya Paşinyanla görüşdən həmən sonra, bu artıq nədən xəbər verir? Bir qisim əsrin doğrudan da qaytarılmasında Rusiya razılıqdır. Bu o deməkdir ki, biz Rusiya tərəfindən Ermənistandakı gələcək seçkilərdə Koçaryanın yanında olmayacaq Rusiya. Koçaryanla Paşinyan arasında belə deyək, ortaq nöqtədə olacaq, neytral mövqədə olacaq. Onsuz da çox yaxşı bilir ki, xalq Paşinyanın tərəfində də daha böyük kütlə. Oliqarxlar, Qarabağ tayfası isə bunlar daha çox Koçaryanı dəstəklidirlər. Buna görə belə deyək də bir qədər gözləmə mövqeyini tutacaq. Hər halda prokurorun da səfəri, Muradovun da səfəri,
Müxtəlif bəyanatlar da onu deməyə əsas verir ki, əsirlərlə bağlı onlar öz istəklərinə çatmadılar. Ona görə çatmadılar ki, Azərbaycanın tələblərini yerinə yetirmək lazımdır. Ondan sonra bu məsələlərə biz baxa bilərik. Bizim tələbimiz isə Şuşa ətrafında baş verən müəyyən kəndlərlə bağlıdır. Bizim tələbimiz deməli minalanmış xəritələrin qaytarılması ilə bağlıdır və bizim tələbimiz orada üç tərəfli bəyanatın pozulması ondan ibarətdir ki, orada hələ də Xankəndi və ətrafında erməni silahlıları var, amma həmin bəyanatda da göstərilirdi ki, sülhməramlar bölgəyə gələrkən eyni anda erməni hərbi birləşmələri, Ermənistan ordusu yox, erməni hərbi birləşmələri bölgəni tərk etməlidirlər. Ona görə indi Cənab Muradov da, Rusiyanın rəhbərliyi də çalışmalıdırlar ki, bu bəndləri yerinə yetirsinlər və öz sülhpərvərliyini göstərsinlər. Əks təqdirdə terrorçunu qaytarın, amma minalanmış xəritələri Ermənistanın Azərbaycana verməsi üçün heç bir təşəbbüs göstərməmək, bu təbii ki, bizim ictimaiyyətimizdə bir sıra obyektiv suallar doğurur. Bəli. Və elə bu suallardan biri də təbii ki, biraz əvvəl barəsində danışdığımız təyyarə ilə bağlı məsələdir. Maraq doğurur ki, niyə görə bu təyyarə ilə bağlı məsələ ortaya atıldı ümumiyyətlə? Əgər bilirdilərsə ki, və yaxud da gözlənti var idisə ki, heç bir ortada bir belə deyək, Ermənistan üçün nəticə olan deyil. Mən burada icazənizə öz subyektiv fikrimi bildirim. Maraqlı və çox məntiqi sualdır ki, yəqin ki, Nikol Paşinyanın ətrafı və deputatlar əskər analarına, daha doğrusu onlar əskər deyil, onlar yolunu azmış, azğın terrorçulardır. O diversiya qrupunun valideynlərinə yalan məlumat verə bilərdilərmi? Bu onların nəyinə gərək idi? Demək, son anda, yəqin ki, hansısa, belə deyək də, orada anlaşmalara Ermənistan yenə də xəyanət edib. Moskvadan fərqli olaraq İrəvana qayıdan Nikol Paşinyan verdiyi sözü tutmayıb və nəticə etibarilə təyyarə boş qaytarıb. Yəni, söhbət gedir ki, Azərbaycan tələblərini yerinə yetirmək lazımdır, Azərbaycan istəklərini. İndi düzdür, bir tərəfdən Nikol Paşinyan parlament seçkilərindən qabaq, biz bilirik ki, əl qolu bir qədər bağlıdır, manevr imkanları bağlıdır. Lakin bu, ona deməyə sövq etmir ki, o istədiyini edə bilər və Azərbaycan gözləyəcək səbirlə 20 iyun parlament seçkilərini. Onsuz da biz səbirlə gözləyirik o seçkiləri, amma 20 iyuna qədər biz tərəfdən də hər hansı bir addımın atılmasının mütləq şəkildə qarşılığı olmalıdır. Ümumiyyətlə, bu son 3 gündə maraqlı hadisələr Ermənistanda baş verməkdədir və bugün Rüstəm Muradovun çox, belə deyək, kobud şəkildə erməni jurnalistinə sizin hakimiyyət dezinformasiya yaydı cümlələrində də mən bir əlaqəni görürəm. Bu əlaqə ondan ibarətdir ki, o dedi ki, sizin hakimiyyət təxribat etdi, sizin hakimiyyət yalandan dezo yaydı. Yəni, bu nə demək? Ermənistan hakimiyyətini nəzərdə tutur Rüstəm Muradov. Bu deməkdir ki, sizin hakimiyyət danışılmış anlaşmanı pozdu, şifahi anlaşmanı pozdu və öz dediyi, verdiyi vədə əməl etmədi. Bu deməkdir ki, Rüstəm Muradov Paşinyan və onun komandasına hiddətli idi. Çünki həmin o emosional çıxışı biz gördük, video kadrlarda da var, bütün Telegram kanallarda da, digər belə deyək ki, internet şəbəkəsində də yayılmaqdadır. Və mənim marağımı nə çəkdi? İndi Rus sülhməramlarının bölgədəki nümayəndəsi, bölgədəki başçısı niyə? Nikol Paşinyanla görüşəndən o saat sonra, sizcə kimlə görüşə yaxşıdır? Arsaqbankın sədri və demək Arsaqbankın sədri və eyni zamanda onun dostu, digər biznesmen bir şəxslə, hansı ki, hər ikisi onlar Robert Kaçaryana yaxınlıqları ilə seçilirlər və belə bir vaxtda onun onlarla görüşməsi və bir saat ərzində nahar eləmələri onların bu bir sıra suallar yaradır və mən xatırladıram ki, şəxsi münasibətlər çox vacibdir. Ümumiyyətlə, bütün proseslərdə şəxsi münasibətlər vacibdir və Muradov yaxşı olardı ki, belə deyək, bu şəxsi münasibətlər əgər varsa, bu kimi məsələlər təkrarlanmasın və yaxud, belə deyək, öz davranışlarında bir qədər vacib məqamlar var. Amma digər tərəfdən, bütün bu görüşlər onu göstərir ki, yəqin ki, Xankəndindəki gələcək proseslərlə bağlı Muradovun hər hansı bir müxtəlif mesajları, ismarışları var idi Ermənistan hakimiyyətinə, Ermənistandakı Qarabağ klanına. Çünki biz bilirik ki, faktiki olaraq bugün Paşinyan bir çox Xankəndindəki erməni silahlı qruplarını idarə etmək əzmində deyil, idarə etmir. Ermənistanda Azərbaycandan fərqli olaraq
belə deyək, Ermənistanın müdafiə sisteminin hansı cılız olduğunu biz gördük. Amma eyni zamanda orada kiçik gruplar var, kiçik şəbəkələr var ki, ayrı-ayrı şəxslərə bəli qulluq edirlər, sitayiş edirlər və orada sistemliyin olmaması bu bir qədər məsələləri, prosesləri çətinləşdirir. Bəli. Və burada daha bir məsələ var ki, bütün bəlkə də bütün bu Ermənistanda baş verən proseslərin təməlində dayanır erməni xalqının üsyan eləməsinin təməlində. Bu da iki məsələ ilə əlaqələndirilir. Ya Ermənistan xalqının nümayəndələrinin, oradakı dırnaq arası əskərlərin özünü ölümə verməsi, müharibə başlayarkən Ermənistan tərəfinin təxribatları ilə, ya da müharibə prosesi, müharibə getdiyi vaxtı 44 günlük müharibə dövründə Ermənistan hakimiyyətinin bəzi kütləvi informasiya, Ermənistan daxilində olan kütləvi informasiya vasitələrindən xalqını aldatması. Bu şok hardan gəldi Ermənistan xalqına ki, yəni çox böyük şok oldu. Ermənilərin özləri də bunu etiraf edirlər. Niyə görə belə bir vəziyyət yarandı ki, indi də bu soğuşmaq bilmir? Çünki sentyabr ayının sonunda başlayan müharibədə noyabrın 10-una qədər, noyabrın 9-u axşama qədər Ermənistan hakimiyyəti öz xalqını aldadırdı. Ermənistan hakimiyyəti biz, mən də hamı kimi erməni xəbər agentliklərini, saytlarını oxuyurdum, mən doğrudan da dəhşətə gəlirdim. Çünki biz bilirdik, prezident, cənab prezident İlham Əliyev çıxış edirdi, bildirirdi ki, hansı rayonları aldıq, işğaldan azad etdik və s. Ermənistan deyirdi ki, yox, Ermənistan kütləvi informasiya vasitələri. Bu yalandır, hətta o qədər belə deyək, yalancı dezinformasiyalar yayırdılar ki, nəyi bildirirdilər? Bildirirlər, yox, əksinə biz hansı istiqamətdə irəliləyirik. Yəni, bu qədər yalan, bu qədər uydurma olardı mı? Ona görə 9 noyabrda üç tərəfli saziş imzalanarkən, Nikol Paşinyan kapitulyasiyaya gedərkən erməni cəmiyyətində bu şok effekti yarandı. Yəni, sadə şəxs hansı ki, doğrudan da məlumatsızdı və Ermənistan mediasına inanırdı. İnana bilmədi ki, bu qədər yalan olar. İnana bilmədi ki, bir gün ərzində o eşidəcək ki, Qarabağ işğaldan azad edilibdir Azərbaycan ordusu tərəfindən, Zəngəzurun şərqi işğaldan azad edilibdir Azərbaycan ordusu tərəfindən və buna görə də bu şok effekti yarattı. Və hal-hazırda baş verənlər amma bir daha paradoksaldır. Şok yarattı Nikol Paşinyan, məğlub ordunun Ali Başkomandanı, məğlub dövlətin Ali Başkomandanı və müharibənin başlamasında əsas günahkarlardan olan şəxs gələcək seçkilərdə sosioloji sorğuların nəticəsinə görə birincidir. Düzdür. Onun birinciliyi belə deyək də 33%-dir haradasa. Yəni, qallab bir neçə dəfə sorğu keçirib, orada 33-35% arası Nikol Paşinyandır. 10%-a qədər bütün müxalifə qrupları üst-üstə, bu kifayət qədər ciddi məsələdir, yəni biz 45% belə götürək, yerdə qalır. Səs vermək istəmir. Yerdə qalan faizlər isə bu əsas o şəxslərdir ki, o kütlədir ki, Paşinyanla, Koçaryan və digərlərinin əsas mübarizə qrupu olacaqdır. Yəni, çox böyük kütlə uğrunda artıq mübarizə başlamış oldu. Elə Poznerin verilişində və daha sonra Paşinyanın Rusiya agentliklərinə müsahibəsində də biz bunu görmüş olduq. İndi çox maraqlı hadisələr baş verir. Yəni, indiki hadisə ondan ibarətdir ki, Koçaryana, Paşinyana, Moskvada, belə deyək də, onların gələcək siyasi prosesləri necə idarə etməsi ilə bağlı ultimatum Putindən gəlib. Bu arada məni maraqlandıran bir məqam da mənə çox diqqətimi cəlb etdi. Bu, Ermənistanın prezidenti Armen Sarkisyanın Sputnik Armenia agentliyinə verdiyi bugünkü müsahibədir. O belə müsahibədə utanmazcasına Rusiya qarşısına şərt qoyur və bildirir ki, bugünkü Rusiya İki Ermənistandan birini seçməlidir. Ya güclü, dövlət kimi formalaşa bilən Ermənistanı o görməlidir, hansı ki Rusiya kömək edəcək, güya. İkincisi, bugünkü Ermənistan dövləti tipli bir Ermənistanı görməlidir, hansı ki müəyyən qruplar, liberallar, millətçilər, deməli, rusiyaçılar bir-birləri ilə mübarizə aparacaqlar, yəni qeyri-sabitliyi və zəif Ermənistanı. Deyir, yəni siz zəif və güclü Ermənistan qarşısında dayanarkən Rusiya, güclü Ermənistanı seçin ki, güclü Ermənistanın köməyi ilə Cənubi Qafqazdakı mövqeyiniz də güclənsin və güya ki, məntiqini nümayiş etdirərək bildirir ki, bugünkü hibrid dünyasında, bugünkü onlayn dünyada
diasporalar çox vacibdir və San Francisco'dan Avstraliya qədər erməni diasporası Rusiyanın imdadına çatacaq. Bir daha Ermənistan prezidenti Armen Sarkisyan necə iki sifət olduğunu, necə doğrudan da məsuliyyətsiz və mənəviyyatsız olduğunu nümayiş etdirdi. Armen Sarkisyan, sən kim aldadırsan? Sənin erməni diasporan, hansı ki deyirsən Rusiyanın imdadına çatacaq, 1980-ci illərin sonlarında ABŞ ilə birlikdə SSR-in dağılmasında əsas rola malik oldular. Bəli. Qarabağda müharibənin başlaması, Rusiyanın canıbında sizin agentura şəbəkəsinin fəaliyyəti nəticəsində biz olanları gördük. İndinin özündə də inandırım sizə, əgər bizim canıb və şimal qonşumuz post-müharibə dövründə, regionda sabitliyin güclənməsində öz bütün imkanlarından istifadə etməyəcəklərsə, regionda sabitliyin güclənməsi yalnız və yalnız Azərbaycan ərazi bütövlüyü, ümumiyyətlə, sülh dövründə Azərbaycanın ədalətin və beynəlxalq uyğun yanında olmadan keçir. Bunu canıbda da və şimalda da dövlətlər bilməlidirlər. Əgər bu baş verməyəcəksə, ABŞ, Qərbdəki müxtəlif qruplar məhz erməni diasporası vasitəsilə Cənubi Qafqaza yenidən müharibənin alovlanmasında maraqlı olacaqlar. Çünki İranın şimalında və Rusiyanın cənubunda onlar üçün qeyri-sabit bölgə lazımdır və təbii ki, əlaltıları olan erməni məsələsini istifadə edəcəklər. Və biz burada çox təəssüflər olsun ki, istər Rusiya tərəfindən, istər ABŞ tərəfindən, istər Avropa İttifaqı tərəfindən hətta, yenə də onların əsrlərdir qulları olan, qul tayfa olan və dövlətçiliklərini baxmayaraq ki, 30 il respublikadılar, amma dövlət qura bilməyiblər. Yəni, bu ölkə, bu xalq, əgər sərhədini qoruya bilmirsə, öz evinə əgər Rusa tapşırırsa, digər xarici qüvvələrə tapşırırsa, bu hansı mənəmənlikdən, hansı bu milli egodan danışa bilər? Bu çox vacib məqamdır, yəni mənəvi məqamdır. Əgər bir insan öz evini qoruya bilmirsə, o nədən danışır? Əgər bir xalq öz sərhədlərini qoruya bilmirsə, onun Türkiyə ilə, onun İranla, onun Azərbaycanla sərhədləri Ruslar tərəfindən qorunursa, bu hansı dövlətçilikdən biz danışa bilərik? Ona görə də Ermənistan xalqına məsləhətimiz ondan ibarətdir ki, bu seçkilərdə onlar artıq bu dəfə, Qarabağ deyil, Ermənistan dövlətinin deməli, müqəddərətini təyin edəcəklər. Ya gələcəyə səs verəcəklər, ya da keçmişə səs verərək, əgər təbii ki, havadarları ilə birlikdə Azərbaycanın, belə deyək, Azərbaycana qarşı açıq-aşkar biz hərbi modernləşmiş birliyi görəriksə, biz də təbii ki, adekvat addımlar atacaq və yeri gəlmişkən regionda çox maraqlı hadisələr baş verir. Əgər Ukraynada vəziyyət dəyişərsə, Gürcüstanda dəyişərsə və eyni anda Qarabağda vəziyyət dəyişərsə, biz bunun hansı beynəlxalq aktorlara fəsadlı olacağını kifayət qədər yaxşı bilirik. Ona görə də həmin aktorlar mütləq şəkildə Azərbaycanın yanında yer almalıdırlar. Biz bilirik ki, həmin ölkələrdəki müxtəlif qruplar Azərbaycan və tutalım ki, Rusiya və yaxud Azərbaycan və digər ölkənin münasibətlərinin korlanmasına maraqlıdırlar. Bunun üçün əllərindən gələn edirlər. Kimsə səfər edir, oradan keçir Xankəndinə. Kimsə, nə bilim, Xankəndinin Azərbaycan ərazisi olduğunu unudur. Bütün bunlar, heç kim unutmasın ki, dəyişən dünyada realizm baxışlarına uyğun deyil. Bəli. Bugün artıq, deməli, Azərbaycan iri addımlarla öz sözünü deyir və tarix də göstərdi ki, cənab prezidentin hər bir xəbərdarlığını ardınca real işlərdir. Bu çox vacibdir. Mən xatırladım ki, yeri gəlmişkən, 2 gün sonra 11 apreldə Azərbaycan Prezidenti İlham Əliyevin növbəti dəfə Azərbaycan xalqı tərəfindən prezident seçilməsinin 3-cü ili tamam olacaqdır. Və biz burada bu illər ərzində, əslində 2003-cü ildən bu yana saya bilərik, 1994-cü ildən bu yana saya bilərik, xalq dövlət birliyini, cəmiyyətin birliyini qura bildik və biz bir çox əslində qonşu ölkələrdən fərqli olaraq, burada bizdə nə var? Milli identiklik, milli ideya ətrafında birləşmək və ən əsası toplum cəmiyyət pərakəndə deyil, cəmiyyət birdir, cəmiyyət ayrılmayıb şimal pərəslərə, canıb pərəslərə, qərb pərəslərə, müxtəlif qruplar var, amma onlar çox kiçikdir. Ümumilikdə Azərbaycançılıq, Azərbaycan dövlətinin yanında olmaq, xalqın əsas ideyası var, bütün bunlar vacibdir. Amma bizim qarşımızda dövlətçiliyi olmayan, biri Rusa qulluq edən, digəri qərbin qulu olan, bu da əslində mental dəyərlərlə bağlıdır. Vaxtı ikən hələ
17-ci əsrdə, 18-ci əsrdə İsrail oriləri var idi, bunların digər keşişləri və digərləri var idi. Gedirdilər Roma papasına, Vatikana, gedirdilər Piotrun yanına, nə bildirirdilər? Biz sizin burada qulunuz olmağa hazırıq, yetər ki siz bizə torpaq verin. Torpaqdan da çox verdilər onlara, dövlət də qurdular, dövlətlərin ərazilərinin genişlənməsinə də onlara imkan yaratdılar. Amma tarix sübut etdi ki, dövlətçilik ənənəsi olmayan, mənəvi ənənəsi, bu tarixi ənənəsi olmayan xalq məğlubiyyətin mütləq şəkildə düşər olmalıdır. Və biz təbii ki, onlar və ən əsası da təkcə onlar yox, onların ətrafında olan qüvvələrə qarşı çox böyük nailiyyətlər əldə etdik, qələbə çaldıq. Bəli, bəli, çox gözəl məqamlara toxundunuz və çıxışınıza görə, qeyd etdiyiniz məsələlərə görə biz sizə bir daha minnətdara qonağımız olduğunuz üçün də Zəhər bəyə təşəkkür edirik. Çünki bu kimi faktorların bir daha həm Azərbaycan ictimaiyyətinə çatdırılması, həm də dünya ictimaiyyətində bu məsələləri bilməsi son dərəcə vacibdir ki, artıq uzun müddətli perspektivdə nə edəcəyimizi bilək, amma keçmişdə də nə olubsa bunları da bilək. Təşəkkür edirik maraqlı fikirlərinizə görə. Və əziz tamaşaçılar, bir daha qeyd edirəm, studiyamızın qonağı politoloq Zaur Məmmədovla maraqlı söhbət apardıq. Ermənistan daxilində nə baş verir? Ermənistan daxilində baş verənlər bundan sonrası necə olacaq? Xarici ölkələrlə əlaqələr baxımından nə baş verəcək? Azərbaycanın maraq dairəsi nələrdən ibarətdir və niyə görə bu maraq dairəsinin qarşısında dayanmaq olmaz? Bu kimi məqamlara aydınlıq gətirməyə çalışdıq və biz ayrılan vaxt burada yekunlaşır. Ayrı 24-ün efirində gündəmə baxdınız. Görüşənədək.